Gövdəhalar nasibliyinin böhran vəziyyətlərində idarəetmə mərkəzinə yardım mərhələsində Qonuba kəndi yaxınlığında mürəkkəb relieflətli dağlıq ərazi meşə zolağında yanğın olması barədə məlumat daxil olub. Ölkə TV Fövqəladə Hallar Nazirliyinin saytına istinad edildiyi xəbərə görə, məlumatla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından, Mühafizə bölmələri, Xüsusi Riski Xilasetmə Xidməti, büdcənəb Regional Mərkəzinin şəxsi heyəti, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin meşə təsərrüfatı mərkəzinin əməkdaşları və yerli sakinlər yanğın söndürmə işlərinə cəlb olunub. Hal-hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər davam etdirilir. İlk məlumata əsasən, təxminən 15 hektar sahədə xəzəlcə, kalkos qurmuş ağac kötükləri və qismən ağaclar yanır. Əlavə məlumat veriləcək. Bizi izləməkdə davam edin.